Sabunçu rayon polis idarəsinin Dövlət Yol Polisi şöbəsinin keçirdiyi reyd zamanı qeydə alınan qanunsuzluqlardan biri də avtobus sürücülərinin kobud qayda pozmaları ilə yanaşı nəqliyyat vasitəsini sənədsiz idarə etməsi oldu. Belə ki, Azland Plaza MMC-yə məxsus avtobusun sürücüsünün sürücülük vəsiqəsinin üzərində olmaması maraq doğurdu. Niyəsini soruşanda isə sürücü bizə belə cavab verdi. Sürücünün sözlərindən belə çıxır ki, şirkət sürücülük vəsiqələrini girov saxlayır. Axşam sürücü planı ödəyəndə vəsiqə ona qaytarılır. Bəs bu nə dərəcədə düzgün addımdır? Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru polis mayoru Araz Əsgərli Avtosferaz açıqlamasında qeyd etdi ki, hər bir kəsin özünə məxsus sənədlərinin istər sürücülük vəsiqəsi, istərsə də digər sənədlərin başqa şəxslər tərəfindən götürülməsi və bunun girov məqsədi ilə saxlanılması qanunda yol verilməzdi. Hər bir sürücü idarə etmə zamanı üzərində tələb olunan sənədlərdən biri də sürücülük vəsiqəsidir. Əgər kimlərsə sürücüyə məxsus olan bu sənədi özündə saxlamaqla qanun pozursa, bu barədə lazımi məlumatlar aidiyyət üzrə yol polisinə və eyni zamanda ümumilikdə daxili işlər orqanlarına təqdim olduğu təqdirdə araşdırılmaq üçün əsasdır və hər bir kəsə qanun çərçivəsində düzgün formada xidməti fəaliyyəti tənzimləməyi tələb edir, eyni zamanda vətəndaşların haqlı narazılığına və ya narahatçılığına səbəb olacaq hallardan çəkinməyi xahiş edirik. Bu məsələ bir yana, hələ sürücülərin dayanacağı 40-50 metr qalmış özlərinə saxlama məntəqəsi yaratmalarından danışmırıq. Elə danışmasaq da yaxşıdır. Yoxsa Azlan kimi bəzi şirkətlərin özləri üçün yaratdığı qanunlar bir-bir ortaya çıxacaq. Nərmin Əkbər, Avtosferaz.